cəmaat xalq içində, el içində həmişə tanınan, özünü sevdirən bir uşaq olubdu. Mən Cəfər haqqında çox şey deyirəm, ancaq danışmaq mənim üçün çox çətindir. Ona görə şəhid ataları, mən özüm şəhid atası kimi çox çətinlik çəkirəm də. Şəhidlər bütün Azərbaycan xalqının bayrağını dünya dövlətləri qarşısında, dövlətləri tərəfindən tanıtdı, prezidentimizi tanıtdı. Şəhidlər çox iş gördülər Azərbaycan xalqı üçün, dövləti üçün. Allah onları hamısını rəhmət eləsin. Başqa bir sözümdür. Baxın, bir ata kimi valideyn övladından hər zaman razıdır, düzdür. Yəni, övladlar arasında ayrı seçkilik də olmaz heç zaman. Bir ata kimi, bir övlad olaraq Cəfərdən razı idiniz mi? Cəfərin övladlarımın içərisində fərqli o idi ki, o həmişə mənim əsəbi, o hirsli, ondan sonra kədərli vaxtımda o həmişə mənim qarşıma gülə-gülə, sevinə-sevinə qaçardı ki, mənim bütün əsəblərimi, hirslərimi o tez bir zamanda aradan götürdü. O qədər istiqanlı, o qədər mehriban uşaqdır ki, bu, mən onun haqqında bu qədər, nə deyim ki, sevildi, çox onu çox sevirdim. Uşaqlarımın həmişə onu fərqli bilirdim. Balacalıqda necə böyüyüb? Bax, xatirənizdə necə qalıb? Balacalıqda o Cəfər çox cılız uşaqdır. Çox cılız uşaqdır. Məsələn, o cılız olmasına baxmayaraq, hər şeyə, hansı nəyə deyəcək qadirdir. Yəni, yoldaşlar içində, ondan sonra valideyn qarşısında həmişə özünü sevdirən uşaq olub. Çox sağ olun, təşəkkür edirik. Allah sizə səbir versin. Sizin heç zaman başınız aşağı olmasın. Siz qəhrəman bir oğulun atasısınız. Bütün bizdə şəhid ailələrinə səbir dilirik. Biz də hər zaman sizin yanınızdayıq. Nə qulluğunuz olsa, bu bizim borcumuzdur bir Azərbaycan vətəndaşı kimi. Hər birinizə, bütün şəhid ailələrimizə səbir dilirik. Var olun, Allah sizi var eləsin. Sağ olun, Allah köməyiniz olsun.